Bildiyiniz kimi Azərbaycan ordusu Dağlıq Qarabağda və işgal edilmiş digər ərazilərdə antiterror əməliyyatları həyata keçirir. Nəyə görə antiterror əməliyyatları? Çünki Dağlıq Qarabağa Libandan, Suriyadan, İraqdan yerləşilən PKK-çı terrorçular da var, PKK nümayəndələri var. Və Azərbaycan ordusu artıq bu əməliyyatlara başlayıb, sizin həmkarlarınızla, digər partiyalar və siyasətçilərlə qeyd edirlər ki, bu əməliyyatlar uğurludur. Siz bu prosesi necə dəyərləndirirsiniz və Azərbaycan tərəfi bu prosesi davam etdirməlidirmi? Əvvələ təşəkkür edirəm yer verdiyiniz üçün və bu məsələləri işıqlandırmaq, bu da sizin döyüşünüzdür. Mən də sizə uğurlar arzulayıram. Sizin kanaldan istifadə edib şəhidlərimizə Allah'tan rəhmət diləyirəm. Yaralarımıza Allah şəfa versin və inşallah ki, hər şey yaxşı olacaqdır, mən hesab edirəm. Bu məsələlərə münasibət bildirəndə mən hesab edirəm ki, mütləq iki yanaşma diqqətdə saxlanmalıdır. Və son aktivləşmə fazasının anatomiyasına baxanda, daha çox burada müəyyən nüanslar vardır ki, buna diqqət eləməyimiz lazımdır. Ermənilər ictimai rəyi çaşdırmağa çalışırlar ki, Azərbaycan tərəfi qəflətən hücum edibdir. Əslində, söhbət ondan gedir ki, 2019-cu ilin sonlarında Ermənistan Müdafiə Naziri açıq şəkildə bəyan elədi ki, yeni doktrinalarında olar, yeni torpaqlar naminə yeni müharibə bəyan edirlər. Bu, birmənə şəkildə indiki hadisələr üçün kifayət edən bir faktdır. İkinci, Tovuz hadisələrindən sonra Azərbaycan prezidenti də Rusiya prezidenti ilə telefon danışıq elədi. İyul ayında 400 ton, avqust ayının 25-dən sonra isə 500 ton silah-sursat daşınmışdı Ermənistana. Yəni, bunlar hazırlıq görürdülər. Məsələ budur. Və artıq əməliyyatlar başlayanda da təbii ki, ciddi əsaslar var idi. Bayaq siz qeyd elədiniz kimi, həm Azərbaycana artıq kənardan köçürülmələr və bunu güya ki, kənardan əhalini gətirib məskunlaşdırmaq ad altında edirdilər. Amma əslində biz bilirdik ki, Livandan terrorizmin ən belə mərkəz yerlərindən olan bir yerdən, Asana təşkilatının qərargahı, baş qərargahı yerləşən bir yerdən, Asana üzvləri, Suriyadan başqa yerlərdən PKK, PYD, PJK üzvlərini... Və bunu xarici kütlə informasiya vasitələri yayırdı əsasən? Təbii, bunu artıq yəni gizlətmək də mümkün deyildi. Görüntülər hətta yayılırdı, hansı marşrutun gətirdikləri məlum idi. Bundan xeyli əvvəl də məlum ki, orada kamplar vardı, kamplarda bunlar hazırlığa keçirilər. Hətta mən xatırlayıram ki, onlar Kəlbəcərdə belə parçan hərəkatı üçün hazırlıqlar çəkəndə orada muzurların da olması haqqında söz-söhbətlər yazmışdılar. Yəni, məsələnin digər tərəfi isə artıq son hərəkətlikdə Azərbaycanın dinc sakinlərini təhdid edir. Bütün beynəlxalq konvensiyalara görə, Cenevra konvensiyasına görə, əgər ölkə əhalisi bir yerdən, ərazidən təhdid olunarsa, o təhdid nöqtələri sənin ərazində yerləşməsə belə, həmin nöqtələri susturmaq sənin haqqındır. Yəni, bir qonşu dövlətin özündə belə o təhdid nöqtələri aradan qaldırıla bilər. Ermənilərin son hücumundan sonra tərtərdə başqa rayonlarda olan hadisələr birmənə şəkildə Tanayanın ifadə elədiyi yeni torpaqlar almaq, yenidən Azərbaycanı təhdid eləməyə bağlıdır və görülən tədbirlər də təbii ki, normaldir. İkinci müstəvisə nədən ibarətdir? Azərbaycan zatən 30 ildir dinç yolla məsələn həlli ilə bağlı olaraqdan vasitəçilərə müraciət edir. Azərbaycan dəfələrlə BMT-dən xahiş edibdir ki, qəbul elədiyiniz 4 qətnaməni sizin özünüz icrasıyla bağlı olaraq tədbirlər görün. Bütün bəhanələrə rəğmən bildirim ki, BMT nizamnaməsinin 7-ci maddəsinə görə bu qətnamələrin həyata keçirilməsi yolu var idi. Amma Ermənistana nə hərbi sanksiyalar tətbiq olundu, nə də qeyri-hərbi sanksiyalar tətbiq olundu. Bugün çağırışlar edirlər. Dinç yolla məsələn həllinə çağırışlar edirlər. Fransa prezidenti Azərbaycan prezidentinə müraciət edir. Amma Azərbaycan prezidenti dəfələrlə o cümlədən BMT-nin son iclasında xatırlayırsınızsa, bütün beynəlxalq aləmi xəbərdar elədi ki, Ermənistan böyük savaş hazırlaşır. Hətta bir qrafik təqdim elədi ki, bu qrafik əsasında da siz buyurun, ermənilərin işğalçıların Azərbaycan ərazisindən çıxmasını təmin edin, biz savaş istəmirik və s. Bu təkcə söz deyildir. Bizim humanist davranışımız hətta savaş gedə-gedə də özünü göstərir. Ağdərədə erməni qardizonu mühasirə düşəndə bizim tərəf onların təhsil olmasını təşkil edir ki, itkiləriz olmasın. Yəni, yanaşmamız budur. Biz nəyim ki, mülki əhaliyə qarşı deyil, hətta hərbçilərə qarşı belə davranışda bu cür davrandıq. Bu, əslində, Cenevra konvensiyasının və digər beynəlxalq konvensiyaların qorunması deməkdir. Amma biz bugün Ermənistandan, qarşı tərəfdən, düşmən tərəfindən bu addımları görmürük və nəzərə alsaq ki, tərtərdə və digər cəbhəyanı rayonlarda, kəndlərdə ermənilər faktiki olaraq mülki əhalini hədəfə alıb. Tamamilə doğrudur və artıq bugün Daşkəsəni də bilirsiniz ki, vurmağa başladılar. Tərtərin kətlərində, Naftalanda
yeni yetmelerimiz, körpelerimiz bile vuruldu. Bunlar Zehra'nın ölümünden sonra yeni uşaq qatilliyini yine de sergilediler. Bu onların cezasızlığından irəcənin məsələdir. Bu hadiselerde bizi indi qınayan beynəlxalq aləmin təşkilatların ve büyük devletlerin birmənalı rolu var. Mesela Rusya Ermənistana 900 ton silah verəndə, sursat verəndə bilmirdim ki, o bizim uşaqların, övladlarımızın başlatacaqdı bunları. Amma indi bizi çağırır ki, dinç yolunu məsələ həll eləyin, bugün Dumada yığılıb bir bəyanat verəcəkdilər. Mən çox istəyərdim ki, o Dumada Xocalı məsələsi ilə bağlı münasibət bildirsinlər. Mən bugün BMT'də müraciət yığılıb müzakirə edəcəklər Təhlükəsizlik Şurasında Azərbaycan məsələsi ilə bağlı olaraq. Mən onlara tələb eləyirəm və Azərbaycan tərəfi onlardan tələb eləməli ki, buyurun, siz o müzakirələrdə birinci dörd qətnamənin həyata keçməsindən bağlı məsələ qoyun. Keçmiş Ermənistanın prezidenti Sarkisyan Avropa təhsilatlarının yığıncağında o turbinadan bəyan eləmişdi ki, biz Xocalıda din sakinləri ona görə qırdıq ki, görsünlər ki, biz zarafat eləmirik. O ifadədən sonra dərhal Sarkisyan beynəlxalq canı kimi məsləhətə cəlb olunmalıdır. Amma susdular və bu gündə siz dediyiniz kimi ermənilər artıq ayaq alıblar və Azərbaycan din sakinlərini yenidən öldürməklə məşğul. Bu onların faşist xislətinə irə gələn taktikalardır. Yandırılmış torpaq, monoetnik bir dövlət qurmaq və uşaqdan tutmuş böyüyə qədər əhalini təmizləmək üçün bütün üsullardan istifadə eləmək. Mən həmişə bunu deyirəm ki, Asimus Agesimus deyilən siyasət yeridir Ermənistan. Təcavüz əvvəldən planlaşdırıb, başqalarının ərazisində dövlət qurmaq istəyirlər, başqa xalqlar yer üzündən silmək istəyirlər və o torpaqda yaşamaq istəyirlər. Cəzasızlıq mühitinə görə də bugün Ermənistan ayaq alıbdır. Bugün mən bir daha təkrarlayıram ki, Ermənistanın bu addımlarında günahkar həm də beynəlxalq təşkilatlardır ki, bu məsələlər susdurur. Baxın, biz bugün xarici dövlətləri, bir neçə dövlət daha doğrusu və beynəlxalq təşkilatların Azərbaycana qarşı sülh çalışlarını görürük və bu məsələnin danışıqlarla həll olmasını istəyirlər. Azərbaycan hansı hallarda danışıqlara getməlidir? Ümumiyyətlə, Azərbaycan danışıqlara getməlidirmi? Bilirsiniz, Azərbaycan daima, hətta 30 ildə artıq, dinç yolla məsələni həll eləməklə bağlı olaraq şanslar verdi. 2016-cı ildə hərbi əməliyyatlar başlandı da biz bugünkü kimi məsələni bir dəfəlik qurtara bilərdik. Yalnız bizə o vaxt Rusiyada daxil olmaqla böyük dövlətlər də, ATƏT-in Minsk qrupundakı dövlətlər də və ümumiyyətlə beynəlxalq təşkilatlar da müraciət elədilər ki, siz hərbi yoldan istifadə eləməyin, biz qısa zaman ərzində dinç yolla məsələni həll edəcəyik. Azərbaycan müharibəni dayandırdı. Amma hansı addım atıldı? Heç bir addım atılmadı, heç bir tədbir görülmədi. Əvəzində isə Paşinyan gəlib Azərbaycan torpaqlarında bura Qarabağ Ermənistandır ifadələrini işitməyə başladı. O özü-özünü təkzib elədi. Ona qədər deyirdi ki, masada Qarabağda, Dağlıq Qarabağda olan erməni əsirli Azərbaycanlılar oturmalıdır, savaşollar aparırlar. Amma oğlu Azərbaycan arasında əskərliyi eləməyə başladı. Özü gəlib səngərlərdə hərbçilərlə görüşmək başladı. Həyat yoldaşı, Suhaimov. Həyat gəlib burada poz verməyə başladı və təlimlə keçmək üçün snayperlərə dəstək verməyə başladı. Kəlbəcərdə kamplar cəhətdə bayaq Sadadov kimi başqa illərdən erməniləri ora köçürməyə başladı. Bütün bunlar onu göstərdi ki, bu məsələdə birmənalı şəkildə tərəf olaraq artıq burada Dağlıq Qarabağdakı erməni əsilli azərbaycanlılar deyirlər. Mən bunu həmişə demişdim, bir daha bildirirəm ki, Dağlıq Qarabağdakı erməni necə Dağlıq Qarabağdan bir neçə 100 km aralıqda Naxçıvanın Kərkin kəndini işğal edirlər. Qazaxın kəndlərini işğal edirlər. Bu mümkün deyil faktik olaraq. Bu Ermənistanın birmənalı şəkildə hərəkətləridir və gümrüyü, Rusiyanın gümrüdə yerləşən hərbi hissəsinin keçmiş komandiri də etiraf eləmişdi ki, Dağlıq Qarabağın və ətraf rayonlarının işğalında biz Ermənistanla bir yerdə bizim texnikada məsələlərimizdən istifadə ediblər. Xocalı 366-cı alanda istifadə eləməklər də ortadadır. Yəni, mən deməyim odur ki, bu məsələlərdə Azərbaycan tərəfinin geri çəkilməyə heç bir yeri yoxdur. Azərbaycan əməliyyatları sona qədər aparmaqda haqlıdır, gücü vardır və Azərbaycan dəfələrlə bəyan edibdir ki, biz həm də Dağlıq Qarabağda geo vəziyyətində olan Ermənistan azərbaycanlıları xilas eləmək istəyirik. Çünki onların iradəsi orada ifadə olunmur. Orada Ermənistan tərəfi nə istəyirsə bir qurum qurur və onlar da kullanır. Və təsəvvür edin ki, son çatışmalarda Azərbaycan tərəfi Ermənistana müraciət elədi ki, ülke əhali arxasında gizlənmir, hərbi hissələri hərbi mövqələrsiz olaraq qoymuyor. Və əhalisinə də, Azərbaycan əhalisinə də müraciət elədi ki, siz hərbi hissələrin yanından çəkilin, biz hərbi hissələri zərərsizləşdirmək istəyirik. Yəni, öz əhalisinə sahib çıxmaq üçün Azərbaycan tərəfi bu gün beynəlxalq konvensiyaların, Azərbaycan konstitusiyasının verdiyi doğal haqlardan istifadə edib sona qədər bu mübarizəni aparmalıdır və mən hesab edirəm ki,
Prezident de mesela ifade etmişti, bu meselelerin yarımcı həlli yoxdur. Saxlayacaqsa, bu günün birində qangrena verəcəkdir və yeni bir cərrahə əməliyyatı ehtiyac olur. Hazırki dönemdə Azərbaycanda daxili siyasi hansı vəziyyətdədir və nəzərə alsaq ki, 50 siyasi partiya, sizinə təmsil olunduğunuz partiya bir ortaq bir bəyanata imza atıb və demək olar ki, iqtidarlı, müxalifətli hər kəs bir milli birlik göstərir. Bu daxili siyasəti pozmağa çalışanlar olarsa, istər Azərbaycan hakimiyyəti, istər Azərbaycan müxalifətində etməlidir. Mən hesab edirəm ki, əvvəlki dönemlerden fərqli olaraq, lap yaxın müddətimi nəzərdə tuturam. İndi Azərbaycan cəmiyyəti biraz fərqli davranır. Jurnalistlər də artıq fərqli davranırlar, dövlət sirrini yaymırlar, cəbhə bölgələrində çox ehtiyatlı davranırlar, vətənpərvərliyi daha yaxşı səviyyədə təbliğ edirlər, yalnız Müdafiə Nazirliyinin məlumatlarından istifadə edirlər və s. Və belə vəziyyətdə siz dediyiniz kimi, Azərbaycanda hər kəsin üzərinə bir savaşçı kimi öhdəlik düşür. Jurnalistin jurnalist kimi, vətəndaşın vətəndaş kimi. Arxa cəbhə deyilən bir termin var. Azərbaycandakı siyasi partiyalar bütün o 50 partiyacı bəyanatı imza qoyubdur. Bir mənalı şəkildə siyasi fəaliyyətindən imtina edib. Yəni indi biz siyasət vaxtı deyil. Yəni daxili siyasət, hakimiyyətin problemlərini, çatışmazlıqlarını ortaya qoymaq vaxtı zamanı deyil. Mən deyək ki, son 4 ildə parlamentdə 74 dənə çıxışımda 177 təşkilatla və tənqidlən çıxış etmişəm. Radikal şəkildə məsələ qoymuşam. Amma bu gün o 50 partiyanın bir yerdə imza qoyduğumuzdan da əlavə bir bəyanat verib bildirmişik ki, bütün üzvlərimiz, mən də başda olmaqla, bir əsgər kimi dövlətimizin qulluğundayıq. Prezidentin atdığı adımları dəstəkləməliyik. Burada hərə bir böyüklük eləyə bilməz təbii ki, Ali Baş Komandan məsuliyyət üzərində olduğu kimi hüquqlar da ondadır. Və hamımız bir yerdə, 30 ildə bu günü gözlürdük ki, biz Ermənistanla nəhayət ki, tək-bətək döyüş meydanında görüşək və sözümüz deyək. Azərbaycanda bu məsələlərdən kiçik mənfəətlər üçün istifadə edənlər tapılacaqsa, kərçəndə mən sizə deyirəm, belələri olmamalıdır. Onları artıq Azərbaycan cəmiyyətinin qınağından qurtarmaq mümkün deyil. Bu günlər o 50 partiya yığılıbdır. Kimsə bu bəyanata qoşulmursa və fərqli düşünürsə, onu başa düşmək mümkün deyil. Əslində digər siyasi partiyalarda, istər AKCP olsun, istər Müsavat olsun, istər digərləri, onlar da bir bəyanata çıxış edərək dövlətin ordunun yanılmaqlarını bildiriblər. Lap yaxşı. Yəni bizim məqsədimiz odur ki, biz kimsəyə dışlamaq fikrində deyilik. Biz çağırış edirik ki, nəinki Azərbaycanda, Azərbaycanın kənarda olan soydaşlarımız belə bu gün onu kişiləri kənara buraxmalıdırlar, kiçik intriqaları kənarda buraxmalıdırlar, öncə vətən şüarına bir yerdə olmağı bacarmalıdırlar. Biz öz köynəyimizdən çıxan insanlarda imtina eləmək istəmirik ki, bizim çağırışımız məhsul odur ki, hər kəs, mən pandemiya başlayanda bir çağırış eləmişim, orada da xüsusi olaraq vurulamışdım ki, bütün dünyada hamı millət olaraq əl-ələ verməyə bacarır. Biz də böyük təhdidlər qarşısında bir yerdə olmağa bacarmalıyıq. Bu gün bundan böyük təhdid yoxdur. Vətən deyilən hamımıza məxsusdur. Hamımızın, atamızın, babamızın, ulularımızın torpağa çevrilmiş o cisimləridir vətən deyilən, vətən torpağı. Burada hamının məsuliyyəti vardır və biz heç kimin də kənarda qalmasından maraqlı deyilik. Əksinə, mən ürəyim qürurla doldu ki, Rusiyada olan bizim soydaşlarımız çağırış edirlər ki, sərhədlər açılsın, biz 1 milyon gənc gəlib orada döyüşməyə hazırıq. Ya ermənilər postlar qoyublar ki, cəbhə bölgəsindən qaçmasınlar əsgərləri və orada yaşayanlar, amma Azərbaycanın postlar qoyublar ki, cəbhə bölgəsindən cəmaat gəlməsin. Hər kəs sevinə-sevinə savaşa gedir. Mənə bugün Qax rayon şöbəmin sədri Anar Zəngəb deyir ki, mən çoxdan gedib yazılmışdım könüllü olaraq, şükür bugün mənim, mən belə deyil. Bugün məni aparırlar cəbhə bölgəsinə, halallıq, hallaşırdıq. Ürəyim qürurla doldu. Adamlar sevinirlər savaşa çağrıldıqları üçün. Ona görə mən istəyir müsabat olsun, istəyir AKCP olsun, istəyir digər qurumlar olsun ki, hakimiyyətlə ola bilər ki, aralarında bir hansısa anlaşılmazlıq var və yaxud da hakimiyyət qurumunda savaş vardır. Amma gün o gündür ki, hamı bir yerdə olmalıdır. Hamı bir yerdə olmalıdır.